Hal-hazırda Tovuz rayonunun şəhər məzarlığındayıq. Bugün 44 günlük Vətən müharibəsinin qəhrəman igidlərindən olan Nağıyev Pərviz Güloğlanoğlunun anım günüdür. Bizlər də Tovuz Turan Şəhid Ailələri Birliyi adından eyni zamanda araşdırmacı jurnalistimiz Dəmir Qurbanlı ilə bərabər gəlmişik şəhidimizin ziyarətinə. Allah ruhunu şad eləsin. Allah doğmalarına səbir versin. Bizim hər birimizin borcudur ki, şəhidlərimizin tək özəl günlərində yox, elə adi günlərdə də onların ziyarətində olaq. Onların ailələrinə mənəvi dəstək, ən azından təsəlli ola bilək. Onu da qeyd edeyim ki, Pərviz evli olubdur. 2 igid oğul balası var bizlərə əmanət, xalqa əmanət. Allah valideynlərinə uzun ömür, can sağlığı versin, ailəsinə də həmçinin, uşaqlarına da həmçinin Allah onları qorusun. Onlar bizim gələcəyimizdə, o igidlər, o balalar sabahın əskəridirlər. Və onu da qeyd edeyim ki, 44 günlük Vətən müharibəsi başlayandan Pərviz 7 ay sonra tapılıbdır, yəni may ayında tapılıbdır, sentyabr döyüşlərində döyüşlərə qatılıbdır, qəhrəmancasına döyüşmüşdür. Tovuzda ən gec tapılan şəhidlərimizdən olub. Allah ruhunu şad eləsin, Allah doğmalarına səbir versin. Müasir müstəqil Azərbaycan Respublikasının ərazi bütövlüyünün suverenliyin təmin edilməsi uğrunda 21-ci əsr Azərbaycanının qurtuluş dahisi, Azərbaycan xalqının xilaskarı, Azərbaycan Respublikası Silahlı Qüvvələrinin Ali Baş Komandanı, Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev komandanlığı ilə 2-ci Qarabağ müharibəsində Azərbaycanımızın ərazi bütövlüyünün təmin edilməsi 200 il tarixi əhatə edən erməni işğalına, təcavüzünə, soyqırım siyasətinə və bu siyasətin davamı olaraq 30 ildən artıq bir müddətdə davam edən Qarabağımızın işğalına son qoymaq, erməni işğalçılarını torpaqlarımızdan çıxarmaq, qovmaq məqsədi ilə döyüşlərə qatılaraq bugünümüz üçün Azərbaycan Respublikasının tərəqqisi üçün, ərazilərinin bütövləşməsi üçün canlarını qurban vermiş şəhidlərimizdən biri olaraq Pərviz Güloğlanoğlu Nağıyevin də xidmətləri vətənimiz qarşısında əvəzsizdir. Biz onun xidmətini yüksək qiymətləndirərək bugün onun il dönümündə gəlmişik ki, onun xatirəsini yad edək. Şəhid adı həmişə çox yüksək addır, ən yüksək zirvəni fəth etməkdir, əbədi yaşarlıq zirvəsidir. Və Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev dörd çıxışlarında şəhidlərimizin keçdiyi tarix yola yüksək qiymət verərək qeyd etmişdir ki, müharibə dövründə şəhidlərimiz gəlirdi, şəhid anaları, şəhid ataları deyirdi, durmayın, rəli gedin. Cənab Prezident həmişə çox böyük qürurla bunları yüksək səviyyədə fikirləri satdırırdı ki, həqiqətən Azərbaycan xalqı qəhrəman xalqdır. Həmişə rəli gedən xalqdır. Və şəhidlərimizin qəhrəmanlığına, igidliyinə, cəsurluğuna, döyüşkənliyinə həmişə ölkə başçımız yüksək qiymət verərək qeyd etmişdir ki, şəhidlərimizin adının alınması, şəhid əleyhinə diqqət və qağa göstərilməsi hər bir dövlət məmurunun, hər bir vətəndaşın müqəddəs borcudur. Hər bir şəxs şəhid əleyhinə daim diqqət dəyən qağa yanaşmalıdır. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, Allah xalqımızı, ordumuzu qorusun, Allah Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrimizin Ali Baş Komandanı, 21-ci əsr Azərbaycanının xilaskarı, qurucusu və banisi, qurtuluş dahisi, dünya miqyasında 21-ci əsr tariximizdə yeni bir Azərbaycan yaratmış, qurmuş və dünyaya təqdim etmiş Azərbaycan xalqının milli qəhrəmanı, milli marşalımız, Vətən müharibəsi qəhrəmanı, general-simusumuz Cənab İlham Əliyev qorusun. Amin inşallah. Allah şəhidimizin doğmalarına da səbr əta eləsin inşallah. Allah doğmalarına, əzizlərinə səbir, təmkin versin ki, həqiqətən bu cür qəhrəman oğullar böyüdüblər. Biz bu cür oğullarımızla fəxr edirik, qürur keçiririk.
Bunları şəxsən tanıyıram, atasını. Bunların evində doğmuşam. Həmişə qürurla yad edirlər. Həmişə cənab prezidentin siyasətinə dəstək verirlər və atası Güloğlan da həmişə qeyd edir ki, biz Azərbaycan prezidentinin siyasətinə dəstək veririk ki, oğullarımız vətən üçündür. Və bu şəhid adını da vətən verir. Vətən uğrunda kim canını verirsə, vətənimiz ona ən yüksək ad verir, şəhid adı. Və şəhidlərimiz də bizə bu adı veriblər ki, şəhid atası, şəhid anası. Biz bu adı həmişə uca tutmağa, şərəflə daşımağa borçluyuq. Ona görə də hər bizim ailə üzvləri, hər bir şəhid atası kimi, hər bir şəhid anası kimi, ailə üzvləri kimi həmişə qürurla özlərini aparırlar, dövlətimizə, vətənimizə həmişə sədaqətlərini, inamlarını, etibarlarını, etiqadlarını ifadə edirlər. Öz əməl işlərindən, öz fəaliyyətlərindən. Bir daha Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Amin. Allah yaxınlarına, atalarına, atasına, anasına səbir təmkin versin. Cəmi şəhidlərimizin atasını, atalarına, analarına can sağlığı, uzun ömür versin ki, onlar həqiqətən vətənimiz üçün, Azərbaycanın bu günü üçün, gələcəyi üçün bu qəhrəman igid oğullar böyüdüblər. Bəli. Şəhadətin mübarək olsun şəhidim. Şəhadətin mübarək olsun.